Bir həftədən artıqdır ki, ASTV-nin sədri vəzifəsindən azad olunan Arif Alışanov ailə həyatında da problemlər yaşayır. Məlumata görə, Arif Alışanovun xanımı Hesablama Palatasının auditoru Mehriban Alışanova keçmiş sədirdən boşanıb. Bildirilir ki, bu ayrılıq prosesi Alışanovun işdən çıxarılmasından bir qədər öncə baş tutub. Mehriban Alışanova hazırda Hesablama Palatasının 5 auditorundan biridir. Onların bu evlilikdən 3 övladı var. Qeyd edək ki, boşanmaya səbəb kimi Arif Alışanovun son zamanlar şəxsi həyatında baş verən proseslər göstərilir. Alışanov Dövlət Televiziyasının sədri olmasına baxmayaraq, özünü bu posta qeyri-adekvat aparması, həyatındakı xanımlar, içki məclisindəki rəftarı onun ailəsində ciddi narazılıqların yaranmasına səbəb olub. Keçmiş sədir həmçinin bir müddət əvvəl zərər çəkmiş kimi tanındığı məhkəmə işinə görə gündəmə gəlib və prosesin gedişatında ona qarşı kifayət qədər ciddi ittihamlar səslənmişdi. Alışanovun keçmiş ortağı və sonradan şikayət edərək həbs etdirdiyi Şücayət Ələkbərov Alışanovla bağlı sensasion faktlar açıqlamışdı. Maklerlik fəaliyyəti göstərən Əkbərov demişdi ki, Arif Alışanov torpaq almağa gəzdiyi qara bir qızla gəlirmiş. O, hətta ASV-nin sədrini 2016-cı ildə həmin qızı öldürməkdə ittiham etmişdi.